Moskvada 20 yanvar şəhidlərinin anım mərasimi keçirilib. Azərbaycanın Rusiyadakı səfirliyi tərəfindən təşkil olunan tədbirdə Azərbaycanın və Rusiyanın dövlət və ictimai xadimləri, Rusiyada akreditə olunmuş diplomatik korpusun nümayəndələri və azərbaycanlı gənclər iştirak ediblər. Tədbirdə Heydər Əliyevin barelyefi və 20 yanvar şəhidlərinin adı qeyd olunmuş lövhənin önünə qərənfillər düzülüb. Tədbirdə çıxış edən Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu və Rusiyanın hökumət və ictimaiyyət nümayəndələri bugünün Azərbaycan dövlətinin və xalqının həyatında tutduğu önəmindən danışıblar. Bildirilib ki, 20 yanvarla bağlı yenidən istintaq aparılmalı və günahkarlar cəzalandırılmalıdır. Digər çıxışçılar da bugünün prizmasından 20 yanvar hadisələrinin nəticələrinə baxaraq Azərbaycan xalqının müstəqilliyini qanla qazandığını qeyd ediblər.